Bu Anar'dı. Anar online business sahibidir. O Facebook ve Instagram üzerinden satışlar hayata geçirir. Bu ise Dilara'dır. O Anar'ın sattığı məhsullardan birini Instagram'da görerek almağı düşünür. Ödənişi kartla rahat ve təhlükəsiz şekilde aparmaq istəyir. Anar düşünür. Görəsən, online ödənişləri hər yerdən qəbul etməyin ən asan yolu nədir? Birdən, Anarın ağlına daha əvvəl xəbərdar olduğu iBay Link gəlir və online ödəniş qəbuluna başlamaq üçün iBayLink.az saytına daxil olub, müraciət edir. iBay Link profilinə daxil olub, yaratdığı ödəniş linkini Instagramın mesaj bölməsindən Dilariyə göndərir. Dilarə ödəniş linkinə keçid edib, məlumatları qeyd edərək ödənişi kartla rahat şəkildə həyata keçirir. Anar isə profilində ödənişlərin hesabatını dərhal görür. Zərurət yarandıqda iBay Link profilindən ödənişi həmin anda ləğv etmək də mümkündür. Sən də istənilən kartdan, istənilən yerdən ödəniş qəbul etməyin yolunu düşünürsənsə, Anar kimi iBay Link-lə tanış ol. İstədiyin üsulla, sosial media, SMS, WhatsApp, e-mail-lə ödəniş qəbul etməyə başlayaraq elektron biznesini böyüt. Xidmətdən istifadəni aktivləşdirmək üçün sadəcə web ünvanın və Azərbaycan Beynəlxalq Bankında sahibkar hesabının olması kifayətdir. Sənədləri təqdim etdikdən sonra heç bir xüsusi inteqrasiya tələbi olmadan cəmi 2 günə virtual post terminal sahibi ol və iBay Link-lə ödənişləri hər yerdən qəbul et.